Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ATV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Prezident İlham Əliyev Sumqayıtda bir sıra açılışlarda iştirak etdi, yenidən qurma işləri ilə tanış oldu. Şəhid əmanətləri üçün yaşad yay düşərgəsi davam edir. Düşərgənin ikinci həftəsi kimləri bir araya gətirdi? Qarabağ Çempionlar Liqasında növbəti qələbəsini qazandı. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev bugün Sumqayıtda olub. Əvvəlcə dövlətimizin başçısı Sumqayıt Kimya Sənaye Parkında yeni istehsal məsələrinin açılış və təməl qoyma mərasimlərində iştirak edib. Sonra Prezident İlham Əliyev Sumqayıt şəhərində Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib, Şəhidlər xiyabanında aparılan əsaslı təmir və yenidən qurma işləri ilə tanış olub və 2 saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzinin açılışında iştirak edib. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Brüsseldə Avropa Siyasət Mərkəzində keçirilən tədbirdə işğaldan azad olunmuş ərazilərimizdə həyata keçirilən geniş miqyaslı işlər barədə məlumat verilib. Xarici İşlər Naziri Ceyhun Bayramov məcburi köçkün ailələrinin bir qrupunun azad edilmiş Zəngilan rayonunun Ağalı kəndinə qayıtdığını bildirib. Həmçinin Azərbaycan və Avropa İttifaqı tərəfdaşlığının mühüm məsələlərindən bəhs edilib. Prezident İlham Əliyev və Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'in görüşü enerji sahəsində strateji tərəfdaşlığa dair imzalanmış anlaşma memorandumu barədə məlumat verilib. Qeyd edilib ki, Azərbaycan Avropa üçün etibarlı tərəfdaşdır. Enerji təhlükəsizliyində mühüm rol oynayır. İşğaldan azad edilən ərazilərimizə böyük qayıdış başlayıb. Ötən gün Zəngilan rayonunun Ağalı kəndi doğma sakinlərini qəbul edib, 58 nəfərdən ibarət 10 ailə Ağalıya köçürülüb. Sakinlər bu səhəri 29 il həsrətini çəkdikləri ata-baba yurtlarında qarşılayıblar. Yeri sakinlərin təhlükəsizliyi üçün Mina Təmizləmə Agentliyi əhali üçün marifləndirmə təlimlərinə başlayır. İndi biz Ağalı kəndinə bağlanırıq. Əməkdaşımız Günel Habil qızı ətraflı məlumatı çatdıracaq. Salam Günel, buyurun, eşidirik sizi. Salam Alidə, hər vaxtınız xeyir olsun, tamaşaçıları da salamlayıram. Bəli, biz Zəngilandayıq, Ağalı kənddə. Dünən burada böyük köçün əsası qoyuldu və ilk 10 ailə köçürüldü. Bugün artıq onlar ilk günlərini yaşayırlar şəhərcikdə və burada həyat başladı. Biz gün ərzində reportajlar təqdim edirik bununla bağlı. Səhər proqramında da canlı bağlantılar etdik ailələrdən, onların təəssüratlarını öyrəndik. Hazırda niyə buradayıq? Bu barədə açıqlama verim. Bugün anama böyük qayıdışla yanaşı burada vətəndaşlar üçün marifləndirici tədbirlərə başladı və bilirsiniz ki, düşmən bu torpaqlarda 29 il ərzində dağıntılar törətməklə yanaşı, torpaqlarımızı işğalda saxlamaqla yanaşı, həm də əraziləri minalayıb və minalanmış ərazilər, partlamamış mərmilər, silah-sursat bu təhlükə yarada bilər insanlara. Ona görə də anama mütləq marifləndirici tədbirlər həyata keçirir və istəyirəm ki, elə anamanın mütəxəssisi bizə bu layihə haqqında ətraflı məlumat versin. Buyurun, əvvəlcə özünüzü təqdim edin. Vəliyev Anar, Anamanın Zəngilan Regional Mərkəzinin təmizləmə qrupunun rəhbəri. Anar müəllim, bizə istəyirəm ki, məlumat verəsiniz, bugün insanlar burada, bu məkanda hansı təlimi keçəcəklər və onlara nə kimi məlumatlar veriləcək bu minalar əleyhinə. Burada görən piyada əleyhinə minalar da var və tank əleyhinə minalar da var və müxtəlif silah-sursatlar var və daha nə kimi marifləndirici tədbirlər aparılacaq onlarla? Demək, bugün nəzərdə tutulub ki, Zəngilana Ağlı kəndindən köçürülmüş əhali üçün mina və partlamamış hərbi sursatların təhlükəsinə dair marifləndirmə təlimi həyata keçirilsin. Köçürülmüş əhali mina və partlamamış hərbi sursatların təhlükəsini, onların törədə biləcəyi fəsadları, insan sağlamlığı üçün hansı fəsadları verir, hər bir zərər çəkənin psixoloji vəziyyətinə, ailə üzvlərinə, onların yaxınlarına hansı xəsarət alanın zərbələri toxunmuş olur. O barədə yerli əhalini məlumatlandıracaq. Bildiyimiz kimi ilk qayıdışdır, böyük qayıdışdır. Qayıdışın təşkilatçılığı Zəngilan xüsusi nümayəndəliyi tərəfindən
təşkilatçılığı onlar tərəfindən həyata keçirilmişdi. Birinci qaydan heyət üçün, 10 ailə üçün nəzərdə tutmuşuq ki, mina və partlamamış hərbi sursatların təhlükəsinə dair məlumatlar verək. Hansı ərazilərə daxil olmaq olar, hansı ərazilərdə minalanmış ərazilərin əlamətləri hansılardır, təhlükəli əraziyə getdikdə hansı addımlar atmaq lazımdır, hansı tədbirlər görülmək lazımdır, bu barədə yerli əhalini məlumatlandıracaq. Və əvvəlki təlim proqramlarında olduğu kimi də nəzərdə tutmuşuq ki, yerli əhaliyə marifləndirici proşuralar, bukletlər təqdim edək. Və yerli əhaliyə çağırış olaraq bir daha bildirmək istəyirik ki, təhlükəli ərazilərə girməyin, əraziyə təhlükəli əraziyə daxil olarsınızsa, əlaqə saxlamağa çalışın, aidiyyəti qurumlar 102-112 xidmətinə məlumat verin və yerli hakimiyyət orqanlarına da əlaqəniz varsa, onlara da mobil telefonla məlumat verin. Biz ərazidəyik, Alıbəyli kəndi ərazisindəyik. Yəni bizim əməkdaşlara, sizin yoldaşlar da məlumat çatdıra bilər ki, həmin ərazi, təhlükəli əraziyə daxil olmuş insanları oradan təxliyəsin həyata keçirə bilək. Anama tərəfindən 1 iyul tarixindən başlayaraq artıq marifləndirmə tədbirləri keçirilməkdə davam edir. Növbəti mərhələli şəkildə keçiriləcək köçürmələrdə də marifləndirmə nəzərdə tutulmuşdur. Təşəkkür edirəm ətraflı məlumat üçün və bir daha xatırlatmaq istəyirəm ki, burada təlimdən sonra insanlara bu cür bukletlər də, marifləndirici bukletlər də paylanılacaq ki, onlar daim məlumatlı olsunlar. Bizdən bu qədər. Növbəti xəbər buraxılışlarımızda burada yaşananları bir daha sizə çatdırmağa çalışacağıq. Buyurun, söz sizdədir, Alidə. Təşəkkür edirik, Günel. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən bu ilin mart və aprel ayları ərzində yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinə 3,8 milyon manatdan çox, qeyri-tibb işçilərinə isə 0,5 milyon manatdan çox müddətdə əlavə ödənilib. Agentlikdən verilən məlumata görə könüllülərə mart və aprel ayları üzrə 500 manat məbləğində mükafat verilib. Ümumilikdə mart və aprel ayları üzrə müddətli əlavə və mükafat məbləği 4,3 milyon manatdan çox təşkil edib. Qeyd edək ki, yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarına müddətli əlavələrin ödənilməsi iyulun 1-nə dək uzadılıb. Davam edirik. Ukraynada müharibənin 147-ci günüdür. Döyüşlərin episentrinə çevrilən Donbasda silahlı toqquşmalar daha da şiddətlənib. Bəzi ərazilərdə irəliləməyə müvəffəq olan Ukrayna ordusu, bəzi bölgələrdə isə geri çəkilib. Bu arada Pentagon bu ölkəyə hərbi yardımları tarixi səviyyəyə çatdıracaqlarını açıqlayıb. Donetsk regionunda Ukrayna ordusuna qarşı hərbi əməliyyatları intensivləşdirən Rusiya qoşunları Pakrovska istiqamətində bəzi mövqelərə nəzarəti ələ keçirib. Ukrayna mediasının məlumatına görə qarşı tərəfin bu qəsəbə istiqamətində başlatdığı hücum əməliyyatı qismən uğurlu alınıb. İrəliləməyə müvəffəq olan rusiyalı hərbiçilər bölgədə müdafiə xətlərini gücləndirirlər. Lakin Slavyansk və Siversk şəhərləri istiqamətində əməliyyatlar özünü doğrultmayıb. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatına görə ağır artilleriya və hava zərbələrinin müşayiəti ilə hücuma keçən Rusiya qoşunları itkilər verərək geri çəkilməli olub. Xırsonda isə onlara məxsus Su-35 döyüş təyyarəsi vurulub. Ukraynaya silah yardımını davam etdirən Amerika Birləşmiş Ştatları bu ölkəyə yeni reaktiv raket sistemləri göndərməyə hazırlaşır. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi John Kirby Ukraynaya hərbi yardımları tarixi səviyyəyə çatdıracaqlarını deyib. John Kirby bu həftə ərzində Ağ Ev tərəfindən yeni yardım paketinin açıqlanacağını diqqətə çatdırıb. Bura əlavə HIMARS sistemləri və raketləri, o cümlədən çoxsaylı artilleriya mərmiləri də daxildir. Fransa isə Ukraynaya daha 6 ədəd Caesar özü yeriyən artilleriya qurğusu göndərib. Qeyd edək ki, rəsmi Kiyev qərbin tədarük etdiyi silahların döyüş meydanında ciddi fərq yaratdığını düşünür. Odur ki, Ukrayna Prezident Aparatının rəhbəri Andrey Yermak bu cür silahların çatdırılmasının sürətləndirilməsinə çağırıb. O, qış aylarına qədər müharibəni yekunlaşdırmağın zəruriliyini vurğulayıb. Əks halda, bu, Rusiyaya zaman qazandırar və vəziyyət daha da çətinləşər, deyə Yermak bildirib. Xəzər Əbdüləliyev, Könül Məmmədova, Astıbə Xəbər.
Yaşad Fondu və Asan Könüllüləri Təşkilatının birgə təşkilatçılığı ilə şəhid övladları üçün keçirilən Yaşad Yay Düşərgəsi davam edir. Əlliyə yaxın şəhid əmanətinin bir araya toplandığı Yaşad Düşərgəsinin ikinci günü də maraqlı anlarla yadda qaldı. Sağlam ağıl, sağlam bədəndə olur. Düşərgənin balaca iştirakçıları elə bu meyarla səhərə idmanla başladılar. Oyun parkında müxtəlif oyunlar oynanıldı. Uşaqların fiziki sağlamlığı ilə yanaşı onların əqli-psixoloji inkişafı da bir o qədər vacibdir. Bu məqsədlə psixoloqlarla görüş keçirildi. Art terapiya vasitəsilə uşaqların qrup şəklində dəyərləndirilməsi aparıldı. Şəhid yadigarları terapiya müddətində müxtəlif şəkillər çəkdilər. Əyləncəli dəqiqələr yaşadılar. Daha sonra uşaqların emosiyalarını ortaya çıxarmaq üçün əlləri boyandı. Uşaqlar ilkin psixoloji görüşümüzü, təbii ki, ilkin psixoloji görüşümüzün təməli ilkin diagnostikadır. Yəni uşaqlarda hansı problemlər var, nələr var, həll olunmalıdır, hansı problemlər var, daha çox onları üzrətli çıxartmağa çalışırıq. İkinci sədə isə daha çox əl boyam elədik, emosiyalarını ifadə etmələri üçün, yaşamaları həm də eylənmələri üçün. Bura çox maraqlıdır, yeni dostlar qazandım təzə, maraqlı oyunlar oynayırıq. Çox gözəldir, yeni dostlar qazanırıq, hər gün futbol oynayırıq, maraqlıdır. Bizə burada çoxlu aktivitələr göstəriblər. Məsələn, indiki aktivitimiz burada olmayan bir heyvan çəkmişik, ona ad vermişik, nə yiyir falan eləmişik. İndi də əl boyası ilə əlimizə boya vururuq və onun izini çıxardırıq. Əyləncə saatlarında isə stolüstü tenis, masaüstü futbol, basketbol, bowling və bunun kimi bir çox oyunlar oynanıldı. Müəllimlərimiz yaxşıdır, bizə hər gün baxır, axşam yeməyə girir səhərdən. Maraqlıdır, maraqlı oyundur. Hansı oyunlar oynadınız burada? Bugün rəsim çəkdik, bowling oynadıq. Ayrı bir də futbol oyunları oynadıq, maşın sürdük. Artıq ikinci günümüzdür, yəni birinci gün çox maraqlı keçmişdi. İkinci gündə həmçinin elə keçdik, çox gözəl keçdi. Və bugün çox gözəl oyunlar oynayırıq. Futbol oynamışıq, basketbol oynamışıq, sonra stol-stol oyunlar oynadıq. Yəni çox maraqlı keçir. Çox, yəni yaşatmanı da təşəkkür edirik ki, bizim üçün belə şərait yaradıb. Biz istirahat eləyə bilirik. Birinci dəfədir düşərgədə iştirak edir? İkinci dəfədir. Bu günə qədər yəni bir çox oyunlar oynamışsınız burada. Ən çox xoşuna gələn nə oldu? Bowling xoşlayıram ən çox. İndi də oradan gəlirəm elə. Terapiya təlimində isə uşaqların ünsiyyət bacarıqlarının inkişaf etdirilməsi üçün bir sıra əyləncəli oyunlar təşkil edildi. Həmçinin onlarla qrup formasında söhbət keçirildi. Burada əsas məqsəd şəhid övladlarına kollektivlə birgə oynamağı, hərəkət və davranışı aşılamaqdır. Uşaqların fiziki bacarıqlarını inkişaf etdirmək və onlar arasında sağlam rəqabəti formalaşdırmaq məqsədi ilə düşərgədə müxtəlif idman yarışları təşkil olunur. Elə bu məqsədlə Yaşad düşərgəsinin ikinci günündə uşaqlar üçün futbol meydançasında estafet yarışları keçirilir. Düşərgənin ikinci günü uşaqlar üçün təşkil edilən konsert tədbiri ilə yekunlaşdı. Niftullah Məmmədli, Urfan Əliyev, Röya Qarabağlı, ASTV Xəbər. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə Beynəlxalq Almaniya Əməkdaşlıq Cəmiyyətinin birgə təşkilatçılığı çərçivəsində qadınların yerli idarə etmədə iştirakının artırılması mövzusunda dərmi masa keçirilib. Müzakirə zamanı qadınların yerli idarə etmədə təmsilçiliyində mövcud problemlər və inkişaf yolları barədə fikir mübadiləsi aparılıb. Həmçinin bələdiyyələrdə yaradılan gender komissiyalarının potensialının gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlərin əhəmiyyəti, pilot gender komissiyalarının təcrübəsinə dair müzakirələr aparılıb.
Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən 8-ci Muğam televiziya müsabiqəsi finala yaxınlaşır. Müsabiqənin 11-ci həftəsinin ilk dinləmələri də maraqlı anlarla yadda qalıb. Bu dəfə Beynəlxalq Muğam Mərkəzinin səhnəsində 5 xanəndə çıxış eləyib. İkisi az yaşda olan iştirakçılar dahi şair və mütəfəkkir İmadəddin Nəsiminin qəzəllərinə təsniflər ifa eləyiblər. Gənc xanəndələr Müsiflər Heyəti tərəfindən müvafiq hallarla qiymətləndirilib. Ol səbəbdəndir ki, mən bimar rəncur olmuşam. Qeyd eləyək ki, dinləmələr Azərbaycan televiziyası və mədəniyyət kanalları vasitəsilə canlı yayımlanır. Və sonda UEFA Çempionlar Liqasında ikinci təsnifat mərhələsinin oyunları başlayıb. Azərbaycan çempionu Qarabağ ilk görüşündə qalib gəlib. Komandamız Bakıda İsveçrə çempionu Sürxi məğlub etməklə cavab maçı öncəsi üstünü əldə eləyib. Qarabağ Çempionlar Liqasının ikinci təsnifat mərhələsində ilk oyununa çıxıb. Komandamız Bakıda Tofiq Bəhrəmov adına Respublika stadionunda İsveçrə çempionu Sürxi qəbul edib. İlk dəqiqələrdən təşəbbüs alan futbolçularımız rəqibi qapısına doğru sıxışdırırlar. Meydan sahiblərinin fəallığı 17-ci dəqiqədə öz bəhrəsini verib. Tadi Borges stadiondakı azarkeşləri coşdurub. Müzik 36-cı dəqiqədə hesab artıb. Bu dəfə İbrahim Avaciyev fərqlənib. O, rəqib futbolçuları geridə qoyaraq, qapıya qüvvətli və dəqiq zərbə indirib. 2-0. Fasiliyə kimi komandamız çox çalışsa da, rəqib qapısı hesabını atmasına mani olur. Beləliklə, Qarabağ birinci hissəni 2-0 hesabını üstünlüklə bitirib. Qarabağ futbolçuları ikinci hissəyə də fəal başlasalar da, qonaqlar buraxılan toplardan birinin əvəzini çıxa biliblər. Lindrid Kamberi fərqlənib. Amma onların sevinci heç bir dəqiqə çəkməyib. Oyuna mərkəzdən başlayan Qarabağ futbolçuları dərhal irəli atılaraq yenidən hesab arasındakı fərqi 2 topa yüksəldiblər. İbrahim Avaci özünün ikinci, komandasının üçüncü qolunu vurub. Oyunun sonuna yaxın Qarabağın qapısına penalti təyin edilib. Mirlind Kruzi fürsət əldən verməyib. Qalan vaxt ərzində isə başqa qol olmayıb. Beləliklə, Qarabağ ilk oyunda 3-2 hesablı qələbə qazanıb. Qeyd edək ki, cavab görüşü bir həftə sonra İsveçrədə keçiriləcək. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Azərbaycan televiziyasının efirini Qaradaşlar bədii filmi davam etdirəcək. Bizi izləyin, görüşənədək.